Hazırda mı dayanmalı olmuşuq məcbur olaraq karantina görə, amma daha kiçik qruplarla yavaş-yavaş çox güman ki başlayacaq, çünki çox ara verə bilmirsən, əgər öyrəşmirsənsə hikinglə məşğul olmağa. Vüsalə artıq bir neçə ildir ki, hiking, kamping kimi turizmin Azərbaycanda yeni olan sahələri ilə maraqlanır. Kiçik qruplarla çıxdığı səyahətdə hər dəfə yeni marşrutlar tapmağa çalışır. Deyir ki, hazırda bu cür turları həyata keçirən turizm şirkətləri demək olar ki, yox dərəcəsindədir. Bu səbəbdən də təşkilatçıları başqa vasitələrlə axtarır. Turizm şirkətlərlə çox az getmişəm. Yəni bir turizm şirkəti var hansı ki bildiyim, onlar məşğul olurlar və onlarla getmişəm. Amma daha professional mənə o Facebook-dakı qruplar gəlir. Deyək ki, mənim bildiyim 3-4 il bu işlə məşğuldular və daha professionaldılar. Azərbaycan Turizm Assosiasiyası turizm şirkətlərinə marketing siyasətlərinə yenidən baxmağı, ənənəvi turizmdən başqa yeni marşrutlar işləyib hazırlamağı tövsiyə edib. Assosiasiyanın sədri Əhməd Qurbanov hesab edir ki, bu, həm infrastrukturu lazımı səviyyədə olmayan bölgələrdə turizmin inkişafına, həm də daha çox turist cəlbinə səbəb olar. Biz hər zaman tövsiyə edirik ki, ənənəvi turizm marşrutlarından kənar yeni turizm marşrutları işlənib hazırlanmalıdır. Bu, gələcəkdə, yəni yaxın gələcəkdə daxili turizm üçün çox müsbət hal olacaqdır ki, uzun müddət eyni yerə səfər edən turistlərimiz, yerli vətəndaşlarımız artıq fərqliliyi axtaracaqlar. Bu fərqliliyi də birinci növbədə aradan qaldırmalı olan qurumlar turizm şirkətləridir ki, onlar yeni marşrutlar işləyib hazırlasınlar, yeni bölgələrin aşkarlanmasına nail olsunlar ki, gələcəkdə də öz turistlərinə bunları təklif edə bilsinlər. Müxtəlif turizm növlərinin, yəni Azərbaycanda tətbiq oluna biləcək yeni turizm növlərinin işlənib hazırlanması göstərilmişdir. Bunlara çadır turizmi aiddir, etnik turizm, kənd yaşıl turizmi, eyni zamanda daha müasir turizm növlərini desək, hiking və s. bunları götürsək əgər, hər hansı bir bölgədə ola bilər ki, təbiəti yaxşı olan bir bölgə olsun, amma orada infrastruktur olmasın. Bunu biz çadır turizmi ilə aşa bilərik bu problemi ki, həmin bölgədə yəni çadırları quraraq turistləri çadırlarda qalmağa nail ola bilərik ki, onlar daha maraqlı bir turizm növündən yararlana bilsinlər. Mütəxəssislərin fikrincə, hazırda pandemiya fonunda qapalı məkanlardan çəkinən, ancaq səyahət etmək istəyənlər üçün də çadır turizmi kimi sahələr daha cəlbedici görünə bilər.